93-cü ildən burada yaşayırıq, morqda, insan yaşamayan yerdə. Neçə dəfələrlə ərizə yazmışıq, bildirmişik. Kaç gün gələndə morqa gəlmişsiniz? Hə, gələndən burada gəlmişik. Kiməsə müraciət eləmişsiniz bu vəziyyətdə? İcra hakimiyyətinə müraciət eləmişik. Köhnə, bu indikinə yox, köhnə. Kəlbəcərinkinə müraciət eləmişik. Özləri gəlib yoxlayıb, baxıb. Özləri deyib ki, burada insan yaşamaz. Elə o gedəndə gediblər, bir köməkli eləməyiblər bizə. Yaxşı, indi gələk sizin əsas məsələyə, əsas şikayətinizə ki, sizə cərimə yazılır. Bu sizə yazılan cəriməni nəyədən yazılır, nə vaxt yazılır, kim yazılır, nə üstünə yazılır, zəhmət olmasa deyil. 2005-dən malımız o vaxt olmayıb, 5 baş malımız olub, o da uğurlanıbdır, həmən vaxtı. Haranın malısa gəlib orada, heç ağaca da dəyilməyibdir, ağaç elə-heylə yerindədir. Kiminsə nə qəsdi-qərəzliklənsə bizim üstümüzə cərmə yazıblar, kişi özü xəstədir, kişinin pensiyasından tutulubdur. Bir dəfə 100 manat tutulub, sonra 90 manat tutulub, ondan sonra yendiriblər 40 manat tutulur, aydan aya, 50 manat, 40 manat. Neçə yerə dərzə yazılıbdır, bildiriş verilibdir, bir yerdən bizə köməkdarı olmayıb, nə gəlib baxış keçirməyiblər, görək, bağış yerində durur, yoxsa yalan deyirlər, gerçək deyirlər. Heç bununla bir maraqlanan olmayıbdır. Nə ilə, bax, kimə də müraciətiniz ki, bax, bizi bu yalan, saxta qərarlarla sizin 5000 manatınızı alırlar, düzdürmü? Getdik, o günləri biz getdik Kəlbəcərin məhkəməsinə. Kağızları da əlimdə götürdüm, getdim. Elə məni qarşıladı ki, mən utandım o içəri girməyimə. Biraz o qız qəbul elədi bizi. Mən qıza dedim ki, ay bala, uzaq yoldan gəlmişik də bizim bu getdiyim işə bax, bu nahaq yerə bizim bu pulumuzu tutublar. Qız dedi ki, yox, yox, biz baxmırıq, çıx. Ona kimi məhkəmə özü mənim səsimi eşitdi. Çağırdı, hələ biraz da mənə acıqlandı ki, niyə sən belə danışırsan? Heç ki, bunu göndərsən də mən buna baxası döyürəm. Niyə keçir? Vaxt keçirdi, sən pulu ödəmirsən. Pulu ödəməmişdən gəlsəydin, baxardım. Danışdım, oğlum da danışdı. Dedi, heç belə gedib bunu bir də poşta salıb göndərsəniz, gənə biz ona baxası döyürük. And olsun Allaha. Yaxşı, bu sizə olmanın qanunsuzluğu qonşunuzdan mı görürsünüz, yoxsa ekologiyadan dediniz kimsə, bir əni danışırsınız? Ekologiyadan görürük. Qonşumuz şikayət edib, ekologiyada gəlib ona düzgün baxaydı, qiymət verəkdi, Allaha göydə görəkdi ki, burdan bir ağaç tərpənməyibdi, ağaçlar hamısı yerindədir. O qonşu nahaqdan bu kişinin cərmə elətdiribdi. Yəsə şəhər ekologiyası yazıb bunu? Bəli. 5000 manat cərmə yazıb. Hə, 5000 manat cərmə, 4800 manat cərmə yazıb. Sizə ondan da bu haqsızlıq, bu 5000 manat cərmənin yazılmağı, ya qonşunuza mı, ya ekologiya nümayəndələrinə mi, yəni demədiniz mi ki, biz bu vəziyyətdə yaşayırıq, qaçqın alaq, bizi niyə incidirsiniz, bizi niyə yaşayışımıza gəlin, baxın bizə nəsə... Dəfələrlə getmişik, heç bizi qəbul eləyən də olmayıbdı. Dəfələrlə gedibdir, ərzələr var, bax, hamısı durur ərzələrin. Evlər paylananda bu kişi bir ay evə gəlməyibdir. Gedibdir ki, bizim evimiz bu vəziyyətdə gəl, həmən vaxtı, bax, o gəlib içərdən qaydan oğlanlar, ikisi də həmən vaxtı gəlib içəri girib. Evi paylanan vaxtı. Evlər paylanan vaxtı. Hə, evlər paylanan vaxtı. Qaşqın komudur biri, Hüseyindir, valla tanımıram, Qaşqın komudur, bir də bir ayrısıydı. Gəldilər, baxdılar, dedilər, bunlara veriləsidir birinci. Pul umdular, bizdə də pul yoxdur. Pulumuz olsa elə özümüz tikərik. Pul istədilər, nə? Hə, vallaha. Elə, bax, o ev alanların hamısından pul alıblar. Siyahıya düşəndən hamısından pul? Hamısından pul alınıbdır. Bu kişi getdi, gecə də yatmadı. Evdə yatmadı ki, verəcəklər də. Onu anlattılar ki, sağa ev verəcəyək. Bir ay onlarla bərabər süründü, evlər paylanandan sonra heç yoxa çıxdılar. Dedilər ki, yoxdular onlar burada. Bəs, yaxşı. Bu ekologiya yazdığı cərmə haqqında kimə müraciət eləməyisiniz? Ölkə başçımız var, onun xanımı var. Elə biz onlara müraciət eləməliyik ki, bəlkə onlar bizə bir çarə qırar. Hamıya köməkdar eliflər, ham onlara güvənir. Hamısına da yazmışıq. Hamısına. Yazdığı formada ola bilsin ki, əllərində çatmıyor. Hədə çatmıyor, onlara vermirlər. Versələr, onlar bu işə baxarlar. İndi belə səssizi çatdırırsınız. Bax, nə demək istəyirsiniz? Onlardan xahiş edirəm, bir ana kimi. Mənim vəziyyətimi gəlsinlər, yoxlasınlar, yalan deyirəmsə, bax, aparıb salsınlar içəri. Bu qoca vaxtımda Allah haqqı razıyam. Meyitxanada yaşayıram. Ondan xahiş eləyirəm, bir ana kimi mənim səsimi eşitsin, ya elə məni bir
öldüsündə ölü kimi şey. Allah haqqı ölü kimi. Gündə mənim gözüm yaşı qurumur. Bax, o bir Allah haqqı. Bir adam qapıya gələndə mən utanıram. İndiki vaxta belə vəziyyətə heç kim yaşamaz. Heç kim yaşamaz. Mən o gün kişinin üstünü kəsdim ki, yağış yağıbdır. Get bir çəkiliş varsa gətir, bax bu vəziyyətimizi çəksin. O da dedi, mən kimi tanıyıram, kimi yanına gedim. Yalancaq onlardan... Onlardan kömək istəyirəm. Heç kimlə yox. Prezidentimizdən, Mehriban Əliyevdən kömək istəyirəm. Bir ana kimi səs versinlər, bana köməkdar eləsinlər. Bu evdə neçə nəfər yaşayırsınız? 3 nəfər yaşayırıq. Siz, yoldaşınız, bir də kim? Oğlum. Hə, oğlum da burada yaşayır. Yəni, evlənmə yaşına gəlmiş oldu. Hə, oğlum, elə evlənmə yaşından da keçibdir. Hə, keçibdir. Şəraitə görə evləndirir. Şəraitə görə evləndirmirik. O da xəstədir. O da xəstədir. Aparmışıq, əlimizdə yox, hə, də xəstədir. Bu, hamısı burdandır. Mənim də qıçalarım tutulub, bu kişinin də qıçaları tutulub, and olsun Allaha. Nə də imkanımız yoxdur ki, həkimə gedək. Hamısı, bax, bu sudan, seldən, gün vuranda isti olur, içərdə durmalı olmur. Yağış da yağanda. Hə, ilanlardakı elə, nə bilim, gələlər, görələr, görək, yalan deyirik, gerçək deyirik. Durduğumuz ilanlar. Hə, dağın dibidir da. Hə, dağın dibidir. Hə. Yəni, ilanlar burada çox olur. Hə, ilanlar burada çoxdur.